Regional İnkişaf İctimai Birliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi, BMT-nin Uşaq Fondunun Azərbaycandakı nümayəndəliyinin dəstəyi ilə Ağcabədi və Ağdam rayonlarında müharibədən zərər çəkən az yaşlı uşaqlar, süd verən analar və hamilə qadınlar üçün tibbi psixoloji, eləcə də onların sosial, fiziki və əqli inkişafına dəstək layihəsi həyata keçirir. Rayonlara əzam olunmuş pediatr, uşaq psixiatri, nevroloq və psixoloqlar 2 ay davam edəcək layihəyə cəlb edilən şəxslərin müayinə və müalicəsini aparır, uşaqların rahat və təhlükəsiz şəraitdə yetişməsi, şəxsiyyət kimi formalaşması üçün inkişaf etdirici oyunlar, müxtəlif fəaliyyətlər təşkil edirlər. Regional İnkişaf İctimai Birliyinin könüllüləri sakinlərin layihəyə cəlb olunması və qeydiyyatı, layihənin icrası zamanı yeni növ koronavirus pandemiyası ilə əlaqədar karantin rejiminin tələblərinə əməl olunmasına nəzarət, həmçinin maarifləndirmişlər həyata keçirir. Qeyd edək ki, Edward Carvardin layihənin icra vəziyyəti ilə yerində tanış olmaq üçün Ağcabədi və Ağdam rayonlarında olub və rayon icra hökuməti nümayəndələri Regional İnkişaf İctimai Birliyinin könüllüləri ilə görüşərək onlarla fikir mübadiləsi aparıb.